Ölkəmizə meymun çiçəyi virusuna laborator müayinəsi üçün testlər və xəstəliyə qarşı lazımi dərman preparatları gətirilib. Bu barədə Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Təyyar Eyvazov deyib. O bildirib ki, meymun çiçəyi viruslu zoonozdur, yəni heyvanlardan keçir. Əlamətləri təbii çiçək xəstəliyinə oxşardır, lakin kliniki olaraq daha yüngül keçir. İnfeksiyanın rezervuarında bir sıra gəmircilər və insana bənzəməyən primatlar daxildir. İnfeksionist qeyd edib ki, virusun gizli dövrü adətən 5-21 gün arasıdır. 5-ci günədək davam edə bilən başlanğıc dövrdə qızdırma, şiddətli baş ağrısı, limfa düyünlərinin böyüməsi, bel və əzələ ağrıları, bəzən karatal və mədə-bağırsaq əlamətləri də rast gəlir. Qızdırmadan 1-3 gün sonra təbii çiçəyi xatırladan xarakterik qovuculu səpkilər yaranır. Ölüm hallarının tezliyi 0-10% arasında dəyişir. Əsasən risk qrupları kiçik yaşlı uşaqlar, hamilə qadınlar, immunodefisitli şəxslər arasında rast gəlir. Təyyar Eyvazov əlavə edib ki, meymun çiçəyi virusuna qarşı vaksinə gəldikdə vaksinlər az miqdarda istehsal olunur və yalnız bu virusa endemik ölkələrə paylanılır. Qeyd edək ki, hava limanları və digər dövlət sərhədindən buraxılış məntəqələrində meymun çiçəyi virusunun ölkə sərhədindən sirayət etməsinin qarşısının alınması istiqamətində Dövlət Gömrük Komitəsi tərəfindən bir sıra tədbirlər həyata keçirilir. Məlumat verildiyi kimi ölkəmizdə mpox infeksiyasına yoluxma halları qeyd alınmayıb.